9 may qələbə günüdür. Sovet xalqının böyük vətən müharibəsində Alman faşizmi üzərində şanlı qələbəsinin tarixidir. Bu dəhşətli və qanlı müharibə 5 il davam etmişdir. Evlər, şəhərlər, kəndlər tam alov içində idilər. Yüzlərlə insanı zor gücünə Almaniya, ağır işlərdə çalışmağa sürüklənirdilər. Hər il 9 may tarixində keçmiş Sovet ölkələrində insanlar küçələrə, meydanlara axışır, xatirə abidələrinə əkililər qoyur, ölənlərin xatirəsini yad edirlər. Biz vətənimizin müdafiəçilərini heç vaxt unutmuruq. Heç nə və heç kim unudulmur. Boynumdadır.
Thank you.
yanıyorum.